Salam, uşaqlar. Bu günləri sizində mən Çənistan. Və mən Elvin olacaq. Bildiyiniz kimi, Junior Eurovision gəlir qabaqdan və düşündük ki, məhz bu müsabiqə ilə bağlı bir video çəkək, öz reaksiyalarımızı, öz fikirlərimizi sizinlə bölüşək. Bu günləri müzakirə edəcəyik, Çənistan. Bizə biraz məlumat verir. Bu günləri xəbər yayıldı ki, xarici portallarda ki, bəs Azərbaycan ola bilsin ki, qatılsın 2020-ci ilə, yəni artıq bu ilə noyabrında başlayacaq müsabiqəyə. Amma yəni o xəbərlərin hələ ki əsassız olduğunu bildirir delegasiya bizə. Ondan sonra biz danışacağıq Azərbaycan bu müsabiqədə necə dəfə iştirak edib, necə iştirak edib tarixindən danışacağıq. Sonra biz danışacağıq ondan ki, əgər Azərbaycan bu il iştirak edəsə, biz kimləri ora göndərə bilərik, necə bir maaşı bizdən ola bilər. Danışdıqca zaten bunları bir-bir biz özümüzdə görəcəyik. Ona görə də yəni yavaş-yavaş başlayaq mövzumuza, uzatmayaq. İlk öncə biraz qısa bir məlumat verək müsabiqənin bu ilki formatı haqqında. Bildiyiniz kimi, bu ilin noyabr ayında Polşanın Varşava şəhərində keçiriləcək müsabiqə. İndiyə qədər bu şəhər, deməli 1994-cü ildə Young Musician, gənc musiqiçilərin və 2005-ci ildə Eurovision Rəqs müsabiqəsinin ev sahibliyini edib. Və Polşa deyərdim ki, son illərdə bu Junior Eurovision'da ən uğurlu ölkələrdən biri kimi bizə tanınır. Nəyə görə deyirsəniz də, yəqin ki, özünüz artıq bilirsiniz ki, son 2 ilin dalbadal qalibidirlər. Artıq olaraq ilk dəfədir ki, DNA-nın ev sahibliyini edir. Bəli. Sonra nə deyə bilərik? Bu ilki müsabiqədən iməyinin danışası olsa, bu il bildiyiniz kimi artıq indiyə olan məlumatlara görə 14 ölkə müsabiqədə iştirak edəcək. Ölkəmiz Azərbaycanın müsabiqədə iştirak edib edəməyəcək isə hələ ki məlum deyil, ölkəmiz Azərbaycan haqqında müzakirə edəcəyik. İlk öncə ondan danışım ki, ilk dəfə olaraq 2012-ci ildə müsabiqəyə qatılır Azərbaycan və həmin ilə Suadı və Ömərin duet çıxışı ilə Girls and Boys və Azərbaycan ilində Dünyaya Sənindir mahnısı ilə qatılırlar və 49 xal toplayaraq 11-ci yerə layiq görürlər. Bir il sonra 2013-cü ildə Azərbaycan yenidən qatılır və bu dəfə də Rüstəm Kərimov ilə Mən və Gitaram mahnısı ilə 66 xal toplayaraq 7-ci olurlar və indiyə qədər ki, ən uğurlu nailiyyəti məhz budur Azərbaycanın. Daha sonra üzərindən bir müddət keçir və Azərbaycan yenidən müsabiqəyə qatılır. Bu dəfə isə 2018-ci ildə. 2018-ci ildə isə ölkəmiz Azərbaycanın mısı Fidan Hüseynov təmsil edir, Albana Be Like You mahnısı ilə və 47 xal toplayaraq 16-cı yerə layiq görülür. Düşünürəm ki, əslində düzünü demək lazım gələrsə, müsabiqədə o qədər də uğurlu deyil, bu müsabiqədə yəni, o qədər də uğurlu nəticələrimiz yoxdur, təəssüflər olsun ki. Amma ümid edirik ki, növbəti illərdə, bəlkə də 2020-də, gözəl bir çıxışla, gözəl bir nömrə ilə, yadda qalan bir nömrə ilə yaxşı bir yer tutacaq. Daha sonra əlavələrin varmı? Bilmirəm. Yəni, bəzi əlavələr etmək istəyirəm. Yəni, şəxsi fikirlərimi demək istəyirəm burada. Yəni, mənim fikrimcə, yəni, əgər bir Eurovision varsa və Junior Eurovision varsa, bu ikisinin arasında seçim ediriksə, Eurovision'da daha uğurlu olmağı seçerdim benden ki Junior Eurovision'da ve elə də ki var Junior Eurovision, Eurovision özünde maşallah ki çok güzel nəticələr göstərir ölkəmiz ve Junior Eurovision'da iştirakımız sadece ondan ötürü olmalıdır ki benim düşüncəmə görə yani mütləq deyil ki biz orada da qalib gələk, burada da qalib gələk, hələ bir şey yoxdur. Amma ki iştirakımız yəqin ki bir vacib bir şey olardı ölkə baxımından. Yəni uşaqlar inkişaf edərdi. Gələcək üçün o həmin o Eurovision üçün harada ki biz qalib gəlmək istəyirik. Ora üçün hazırlıq bir platforması kimi görmək olar bu Junior Eurovision-ı. Yəni uşaqlar artıq orada hansısa bir təcrübə yığırlar və gələcəkdə yəni, bəlkə də biz haçansa bizi təmsil etmiş uşaqları biz ölkəmizi təmsil edəcək Eurovision müsabiqəsində. Və ona görə yəni mən Mənim şəxsi düşüncəmə görə, yəni, nəticə o qədər də vacib deyil bu müsabiqədə. Yəni, onsuz da, yəni, dediyim kimi, heç, yəni, qalibiyyət, yəni, öz ölkəndə keçirmək hüququ belə verir sənə. Və nəticədə bir uşaq yarışmasıdır bu. Mən buna daha çox
yarışmadan daha çox bir festival kimi baxıram buna. Junior Eurovision'a. Ki yani uşaqlar da oxusunlar. Yani gözəl vaxt geçirsinlər. Mahnılar dinləyək. Yani azca da olsa Eurovision gözləmək o vaxtını necəsə keçirək. Yani belə. Yani mən kimsə yani mütləq deyil gedib oranın qalib olmaq qalmalıyıq. Qaldı ki gəlin müsabiqəyə qatılıb qatılmamağınıza. İstəyirəm ilk öncə sən öz fikrini bildirəsən. Səncə müsabiqəyə bu qatılacağımı ölkəmiz. Məncə qatılacaq, qatılmayacaq. Yəni sözün gözü bu dəqiqə o sual cavab verməyə biraz çətin çəkirəm. Çünki fikirlərim ümumiyyətlə izah edim. Deyiləndə ki, bizdə uşaq, səs uşaqlar keçiriləcək. Mən o vaxt dedim ki, 100% bunun qalibi getməlidir, günü görməlidir. Və yəni demək olar ki, əminəm ki, əgər final keçirilsəydi və qalib olsaydı bugünkü gündə, biz onu göndərərdik o yarışmaya. Amma yəni, məsələ orasındadır ki, final keçirilməyib və qalibiniz yoxdur. Amma yəni, yenə də bir tərəfdən fikirləşəndə ki, biz bu qədər istedadlar qazanmışıq Junior Eurovision'dan. Yəni, onu da qeyd etsəm ki, 2015-ci ildə keçirilən Səs Azərbaycan yarışmasından biz qalibi yox. Orada daha alt sırada yerləşmiş birisini göndərmiş isə, bəli-bəli. Yəni, burada yəni, mütləq deyil ki, qalibimiz göndərək. Bizim əgər finalçılarımız varsa, hansı ki, 900 finalçımız var, biz onların arasında hər halda bir seçim edə bilərik və yəqin ki, göndərə bilərik uşaqları. Amma buradan bir sual daha yaranır. COVID-19 məsələsi var. Təəssüf ki, ölkəmizdə vəziyyət bugünkü gündə heç də rəhsan deyil. Yəni, sərhədə bağlıdır. Azalmaya geçsə də virus, amma hələ də ki, təhlükəli bir vəziyyətdə yaşayırıq. Və bunların hamısı öz sırasında çətinliklər yaradır, maneələr yaradır bu barədə, əlbəttə. Amma yəni hələ ki, vaxt var. Səhv eləmirəmsə, dəqiq bilmirəm, amma səhv eləmirəmsə, bunu sentyabrın axırıncı həftələrinə qədər konfirm eləmək olur. Təsdiqləmək olur. Yəni, məncə o vaxta qədər daha bəlli olacaq vəziyyətində. Eynən. Mənə qalsa, mən indi öz fikirlərimi deyim. İlk başta onu deyim ki, əgər bizi izləyən xarici bir şəxs salazıdır izləyən, ona görə bir açıqlama edeyim ki, mənə görə ilk başta onu deyim ki, ölkəmiz qatılmayacaq bir müsabiqəyə. Açıqlamasını indi edirəm. Yerli izləyicilərimiz 100% artıq bunu bilirlər, bunu bütün dünya akademiyası bilir. Son günlərdə Azərbaycan-Ermənistan sərhədlərində yaranan bəzi ateşkəs rejiminin pozulması aktlarını nəzərə alaraq və şəhidlərimiz var. Bildiyiniz kimi, bugün 12 şəhidimiz var bizim. Və hal-hazırda musiqi, əyləncə yönümlü tədbirlər, əyləncə proqramları, nə bilim, müsabiqələrdə adətən bu tip şeylərə ölkəmiz həssas bir yanaşması var və düşünürəm ki, böyük ehtimal ki, əgər qərar indilərdə verilirsə, mənə gəlir ki, müsbət yox, mənfi olacaq və müsabirə iştirak etməyəcəyik. Yox, əgər biraz ən azından heç olmasa bir ay müddətimiz olsa, nə bilim, bir 30 gün müddət olsa üstündən keçəndən sonra, bu videodan sonra bəlkə də, bəlkə qatıldıq. Amma indiki vəziyyəti nəzərə alaraq, hamının, yəni bu dəqiqə inanın ki, yəni, bütün dünya bir dünya yox, bütün Azərbaycan yəni hüzün içərisindədir, kədərlidir. Çünki yəni şəhidlərimiz var, bu normaldır. Bu arada buradan fürsətdən istifadə edib onlara Allahdan rəhmət diləyirik və ailələrinə isə başsağlığı arz edirik. Nəysə, bütün yaralı olaraq təcrübə şəfa diləyirik buradan, bütün yaralı əsgərlərimizə. İnşallah ki, tez sağlıq. Mövzunu da çox ora bağlamağı da istəmirəm, çünki əsas mövzumuz bu deyil. Qısa yəni üzərindən keçmək istədim. Yəni, demək istədim ki, budur ki, bunları nəzərə aldıqda o qədər də əslində internetdə yayılan o xəbərlər, nə bilim, Azərbaycan qatılacaq, hətta qalibiyyəti, nə bilim, nizamlayıblar, düşünür bəlkə qalib olsunlar falan. Yəni, bu tip danışıqlar ümumiyyətlə heç olmayıb aldığımız məlumata görə. Nümayəndə yəni, ictimai televiziya belə bir şey heç danışmayıb. Amma əgər qatılsaq, ki mən istəyərəm qatılaq, nəyə görə? Çünki, amma necə qatılaq? Çox istəyərəm ki, Qarabağla,
ne bileyim, işgal olunmuş, 30 ile yakındaki işgal olunmuş torpaqlarımız hakkında. Düzdür, müsabiqedir bu, siyasi bir yarışma değil. Ama bizim ne kadar, inanın ki yüzlerle, ne kadar yani biz desek de ki siyasi bir yarışma değil, müsabiqe yeterince artık siyasi yarışmadır. Ve uşaqların üzerinden bu tip şeylerin geridirilmesine de aslında karşı olan biri olarak da bir növü istemiyorum, okey, başa düşürüm ki uşaqların en azından burada heç bir təsir etmemeyi, onların üzerinden nesil kazanmağı, nesil, onların üzerinden bir şeyler güdmeyiniz düzgün olmaz. Ama bu çok istedim ki katılsaq, bu tip bir mahnı ile katılaq, öz dilimizde çok güzel bir mahnı yazılsın. Həm İngilizce təbii ki 71% ana dili, 25% xarici dilinde olmaq səbəbindənsə, müsabiqənin qaydalarına göre. Yani çok istedim ki böyle bir mahnı yazılsın ve onu da səslendirebilecek bir uşağa verilsin. Yani her yani o mahnıya uygun olmayan bir tipajı da göndermemiz düzgün olmaz diye düşünürüm. Bilmiyorum sen ne düşünürsen bu barədə. Yani bu mənim şəxsi fikrimdir. Aslında başa düşürüm ne demek istediğini. Yani öz fikrimde bildirim bu barədə. Necə bir mahnı olsun deyirsən. Ümumiyyətlə fikri mən bəyənirəm. Ama mən o fikri daha çox böyük Eurovision'da görmək istəyirəm. Nəinki Junior Eurovision'da. Yani daha ciddi mövzuların məkanı ilə daha böyüklərin Eurovision'da. Orada həm kütlə daha böyükdür. Çatdıra biləcəyimiz mesajı biz 200 milyona çatdıra bilərik. Daha məqsəd uyğun olar yəqin ki orada belənci bir mahvələşdirilmək. Və həm də ki mən bir uşaqda o ki dedin sən o tipaj, yəni hər adama hər mahnını vermək olmaz axı. Yəni bir uşağın ifasını da tam formalaşdıra bilmirəm. Yəni özümə səbirmə gətirə bilmirəm ki nə tər çatdırar lazımı, emosiyaları lazımı, fikirləri, düşüncələri. Ona görə yəni belənci bir mahnını mən daha çox istəyirəm ki hətta çox istəyirəm ki belə bir mahnı 2021-ci ildə bu ülke vəziyyəti nəzərə alaraq. Yəni 2021-ci ildə belənci bir mahnı ilə qatılmaq məqsədə uyğun olar, düzgün olar məncə. Amma ki söhbət gedirsə, əgər Junior Eurovision'a, biz burada başqa cür bu məsələni göstərə bilərik. Elə göstərə bilərik ki, bəs barış istəyirik, sülh istəyirik, ölkəmizdə sülh olsun istəyirik. Yəni, bu baxımdan, yəni, uşağa daha düzgün belə bir mahnı ifadə etmək məncə düzgün olar. Yəni, onu da biz çox vaxt görürük bunu Eurovision'daki. Bəs uşaqlar dünya mehribançılıq sülh haqqında oxuyurlar. Yəni mesaj olaraq bəli daha məqsədli olan fikircə yəqin. Hal-hazırda iyul ayıdır və hələ noyabrə qədər çox bir ay var. Yəni bir neçə ayımız var ki, o vaxta qədər əslində bu normallaşacaq belə ehtimal ki. Yəni sadəcə düşünürəm ki, biz qatılsaq bu mahnilə çox sevmərəm mən şəxsən, bu mövzu ilə qatılsaq. Və harada qalmışdım, mən o kriteriyalara uyğun özüm üçün bəzi şəxsləri seçmişəm. Hansı ki, ümumiyyətlə, yəni bu Azərbaycanın Səs Azərbaycan layihəsi keçirilir, The Voice Kids. Həmin layihədən ümumiyyətlə 99% uşaqların hamısının səsi çox gözəl idi. Amma içərində məsələn ən çox sevdiklərimi deyəcəm. Bəzilərini seçmişəm ki, Leyla var, İskəndər var, İlham var, Elvin var, sonra Fidan var, Timur var, Məhəmməd var və daha çox var. Amma yəni, imen, yəni bu dediyim konseptə uyğun gördüyüm Atilla və Sonadır. Yəni hər ikisinin səsi belə sərt, güclü, üstəsindən yaxşı gələ biləcək dediyim janra uyğun bir ifasıdırlar. Və məncə alınar onların ikisindən birində. Hətta duet də eləyə bilərlər. Yəni belə, mən belə düşünürəm. Yəni dediyim kimi, yəni şərt kimi demirəm ki, mütləqdir. Sadəcə yəni, çox istəyirəm. Təbii ki, yəni fikrimizi bildiririk burada, müzakirə edirik. Və yəni görək nə olur, heç iştirak edirik, etmirik, heç o bəllə deyil. Amma yəni məncə iştirak etmək
daha məqsədi onun var, düzdür onlar. Yəni, etmək lazımdır. Yəni, əgər bir hansısa bir beynəlxalq bir müsabiqədirsə və bizim orada iştirak etmək şansımız varsa, yəni, həm də ki, belənçi bir zamanda, belə bir zamanda hansında ki, düşmən özünü ölkəyə təbliğ etməyə çalışır, özünü doğru bizi səhv görsətməyə çalışır, belə bir zamanda biz də özümüzü görsətməliyik. Dünya bizi tanımalıdır, dünya bizi görməlidir, bizim nətər insanlar olduğumuzu görməlidirlər, tanımalıdırlar. Və yəqin ki, uyğun olar, düzgün olar bizim iştirak etməyimiz. Amma yəni yenə də ki, bizdən asıl bir şey deyil. Görə qərar nə olacaq, ictimai bir dən gözləyirik. Ki, yaxşı olsun, tək ki, yəni, yaxşı bir situasiyayla biz oraya gələk və qayıdaq. Yəni, dediyim ki, bu dediklərim qətiyyən şey yanlışda anlaşılmasın. Demək istədiyim, nə bilim, bu gedək orada protest eləyək, nə bilim, kimisə haqlı, haqsız durumlarını salaq. Nə bilim, biz bu müsabiqədə görmüşük, hansı bayraqlar açılıb o layihədə, hansı addımlar atılıb o layihədə təəssüflər olsun ki. Yəni, biz bağlısız düşünürəm ki... Elə bir dərəcədə bir... Hə, təbii ki, elə bir dərəcədə heç vaxt eləməliyik. Yəni, belə səviyyəyə düşməliyik. Amma yəni, düşünürəm ki... Etməyimiz çox gözəl bir şey olar. Yəni, tarixdə belə bir şeyin qalmasını çox istəyirəm. Yəni, Camala gəlir, 1944-də oxuyur. Sonra, nə bilim, yəni, kimlərsə gəlir öz problemlərindən, öz, nə bilim, burada mütləq deyil, düşmən, nə bilim, döyüşlərdən danışasan, hər hansı bir problemləri, nə bilim, sevgindən danışasan, mütləq bir problem. Yəni, nədənsə bir mesaj ötürməlisin insanlara ki, o hissi yaşatmalısın onlara düşünürəm və bu dəqiqə insanlar və Azərbaycanlıların üzərində olan bu his ki var, bu kədər ki var, bunun üzərinə yəni, çox yaxşı olar ki, yəni, Azərbaycan adına sən yarışdığın üçün çox istəyərəm yəni, görməyi bu tip bir janrda bir mağını. Belə. Məncə də yəni, bütün... Yəni, ola biləcək, yəni saydıq. Ya qatılacaq, ya qatılmayacaq. Bu %100-dür. Ümid edirəm ki, qatla və mən şəxsən dediyim olsun deyərəm, amma yenə də dediyim kimi necə olarsa fərq etməz, hər türlü biz ölkəmizi təmsil edən şəxsin arxasındayım. Əlbəttə, 100% həmişə dəstəkləyəcək və inşallah ki, qatılsaq, layiqincə təmsil olunacağımızda da əminəm. Yəni, bizim ölkə heç vaxt heç bir işi, belə bir işləri yəni, başlarından etmirlər. Qatlanda həmişə bir keyfiyyət var ortada. İnanıram ki, yaxşı olar. Belə o zaman. Belə. Videomuzun arasında gəlib çatdıq. Ümid edirəm ki, videonu izləyənlərə maraqlı oldu. Sonra, daha sonra demək istəyirəm ki, öz fikirlərinizi bildirməyi unutmayın. Aşağıda rəy bölmələrində bizə nə düşünürsünüz? Müsabiqəyə qatılmalıyıqma, qatılmamalıyıqma? Ümumiyyətlə, kimin bizi təmsil etməyi istəyərsiniz? Fikirlərimizə qarşı öz fikirləriniz nədir? Bunu bizə bildirin. Və sonda... Videonun altından like qoyun. Bizə abunə olun və izləmədə qalın. İnşallah ki, təzə yeni Eurovision sezonu var ki, sizlə daha yeni bir güc, daha maraqlı bir şəkildə sizə qarşınızda olacaq. Belə. Gəlin ki, görüşlərə qədər özünüzə yaxşı baxın. Hələlik. Salam.